Rusya'da informasiya payları belə verilib ki, güya Ukrayna'da çok agresif bir hərbi xunta var, milliyetçilerin. Öz insanları o kadar korkuduklar ki, bəli, bizə məlumdur ki, Belqrad istiqamətində, Voronej istiqamətində, Bryansk istiqamətində, ola bilsin hətta düzdür, tezdir hələ Rostov istiqaməti. Amma o istiqamətlərdə böyük xəndəklər qazıldığını biz bilirik. Rusiya tərəfi bir çox vilayətlərdə gizli, yarı qapalı səfərbərliklər keçirir, ümumi səfərbərlik elan edə bilmir, hərbi vəziyyət elan edə bilmir, müharibə elan edə bilmir. Bu sözleri Kanal 13'in efirinde yayınlanan Rüfət Muradlı ile açıq söz verilişinde Kiyev'den canlı bağlantı vasitesiyle qonaq olan soydaşımız Ukrayna Zabitlər Birliyinin Mərkəz Nəzarət Təftiş Komissiyasının sədri İlxan Nuriyev deyib. Onun sözlerine göre Rusiyanın istediği Lugansk vilayetinin təxminən 80% ile 2014-cü ildən Rusiya tərəfindədir. Yerdə qalan bir neçə şəhər ki ona Bermud üç bucağı deyirlər, orada Severisk-Donetsk adlı çay, yəni təbii sədd var və o səddi keçmək istəyən Rusiya tərəfinin hərbi hissələri məhv edilir. Çünki həmin vilayətlərdə həm də gizli səfərbərlik, yarı qapalı səfərbərliklər keçirir Rusiya tərəfi. Ümumi səfərbərliyi elan edə bilmir, hərbi vəziyyəti elan edə bilmir, müharibə elan edə bilmir. Çünki cəmiyyətə verilən, yəni bir dəfə deyilmiyib axı bu, neçə illərdir ki, yəni biz Cuya, Donbass regionunda, yəni Donetsk və Lugansk vilayətlərinin ərazilərini bərpa eləmək istəyirik. Rus dilinin orada, yəni Ruslar üçün. Və Kırım'a quru yolu. Və bu məsələlər hamısı problemlidir. Bildirim ki, deməli, dünən, bugün, indi biraz bizdə informasiya məsələlərində baş qərargah daha ciddiliklə düşüb bəzi məsələlərin üstünə. Ona görə biraz ləngidilmiş verilir. Bizdən də xahiş olunur ki, şərh edəndə yaşayış məntəqələrinin, alınan yaşayış məntəqələrinin adını çəkməyək. Çünki həmin yaşayış məntəqələri hökmün artilleriya ateşinə tutulur. Hətta düşmən tərəfdən. Rusiya tərəfinin istədiyi nə idi? Rusiya tərəfinin istədiyi Lugansk vilayətində təxminən 80% ilə 2014-cü ildə Rusiya tərəfindədir. Yerdə qalan bir neçə şəhər, ona Bermud üç bucağı deyirlər. Çünki üzvü kimyada, deyəsəm, mən sizin efirdə demişdim. Bütün elementlər, həmin o Lisiçansk, Rubejna, Severodonetsk istiqaməti. Orada da bir təbii sədd var, Siversk-Donetsk çayı var orada. Yəni, dünənləri o çayı keçmək istəyən bütöv bir, hətta batalyondan da daha çox, hərbi hissələr, Rusiya tərəfinin hərbi hissələri ləğv edilib. Onların ləğv edilməsində yenə də Amerika Birləşmiş Ştatlarının bizə verdiyi 777 haubitsalardan istifadə olunub.